Sen bizimsen, bizimsen, durdukça bedende can. Yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan. ...1988-ci ildə Azərbaycanda Sovet rejiminə qarşı xalq hərəkatı yarandı. 1989-cu ilin iyulun 16-sında Bakıda, gördüyünüz bu binada gizli konferans keçirildi və Azərbaycan xalq hərəkatı təsis olundu. Bir il bundan qabaq bu meydana toplaşdığımızda ümumi nəticəsini və bugün gördüyümüz qələbəni yad etmək üçün buraya toplaşmışıq. Sədri Əbülfəz Elçibə seçildi. Azadlıq meydanı mitinglərdə iştirakçı sayına görə zamanın rekorduna imza atdı və bu rekord 28 il ərzində yenilənmədi. Elçi bəy bizim hamımızı bir araya gətirir. Elçi bəy bizim hamımızı birləşdirir, görüşdürür və bütövləşdirir. Elçi bəyin gördüyü işlərin ən böyüsü, yəni bütövlükdə o bir il ərzində görülən iş bir əsrdə görülə biləsi və əsrlərlə arzuladığımız işlərdə ibarətdir. Rus ordusunun Azərbaycandan çıxarılması, Azərbaycanın milli valyutasının olması, Azərbaycanın öz ordusunun yaradılması və uğurlar qazanması, Azərbaycan Xalq Cümhuriyyətinin bütün atributlarının bərpa edilməsi, milli azadlıq hərəkatının nəticəsi olaraq Azərbaycanın bütün milli və dini bayramlarının vətəndaşlıq hüququ qazanması, Azərbaycanda bizdən sonra da davam edəcək çox böyük işlərin bünövrəsinin qoyulması, test üsulu ilə imtihanların keçirilməsi, Azərbaycanın iqtisadiyyatının liberallaşdırılması, bütün bunların hamısı və onlarla, yüzlərlə belə məsələlər var ki, Azərbaycan üçün biz olmayanda belə davam edən məsələlərdir. Azadlıq tərəfi olanlar, demokratik tərəfi olanlar qalib gəlirlər. Çünki həyatın aparıcı xətti buradır. Azərbaycanın gedişi oradır. Məhz 16 iyul ilə Azərbaycanın birləşmə, bütövləşmə bir günü olmalıdır. Məhz 16 iyul Azərbaycanda Milli Azadlıq Hərəkatının başlanmasının və sonra da nəticə ilə tamamlanmasının əsasını qoymuş oldu. Və təbii ki, 16 iyul bizə Əbülfəz Elçi bəyi xatırladır. Məhz Azərbaycan Xalq Cəbhəsi Azərbaycanda ikinci müstəqilliyə nail oldu və demək olar ki, SSR-nin də dağılmasında, mürtəci bir irticaçı bir rejimin dağılmasında da mühüm rol oynadı. Məhz Azərbaycandan yayılan qırılcım digər Sovet Respublikalarında alovlanmağa başladı və təbii ki, bu xidmət yüksək dəyərləndirilməlidir və Azərbaycanın məhz SSR-nin dağıdılmasında və bütün respublikalara müstəqilliyinin qazanılmasında, irticaçı bir rejimdən azad olmasında olan rolunu da, əhəmiyyətini də göstərməlidir. Əbülfəz Elçi bəyin liderliyində Azərbaycan Xalq Hərəkatının gərgin siyasəti nəticəsində 1991-ci ilin oktyabrın 16-sında müstəqillik haqqında akt qəbul olundu. Azərbaycan Xalq Cəbhəsi sizin də hər kəsində bildiyi kimi Milli Azadlıq Hərəkatından doğan bir təşkilat oldu. O Milli Azadlıq Hərəkatının özü Əbülfəz Elçi bəyin 60-cı illərin sonlarında başlatdığı bütün Azərbaycan uğrunda, ümumi ideyanın uğrunda ideoloji bir mübarizə. O üç mərhələyə bölünmüşdü. Qüzey Azərbaycanın özgürlüyü, Güneyin özgürlüyü və bütün Azərbaycan. Yəni bu bir mərhələ idi. O dönəm ki, o qapalı Sovet dönəmində, qapalı Sovet rejimindən də deyək ki, 80-ci illərin sonlarına qədər, ortalarına qədər ümumi deyək belə deyək, o fəaliyyəti, həmin o 3-lük, 5-lik, 7-lik axırda bir böyük bir xalqın arasında bir müəyyən bir əksər elektoratı əhatə edən bir mühit yaranmışdır. Və o 86-cı ildən sonra artıq növbəti illərdə
bütövlükdə məsələn bir hər kəs vurğulayır ki, Qarabağda bir ağacın kəsilməyinə görə bu millət qalxdı. Yox. O artıq müəyyən bir dövr üçün yetişmiş bir mühit idi və dövr idi, zaman idi. Azərbaycan Xalq Cəbhəsinin hələ yaradılmamışdan əvvəl yayılan mərəmnaməsi vardı və orada bu təşkilatın məqsədləri ifadə olunmuşdu. Formal şuar o dövrdə SSR-də yenidən qurma prosesi adı altında keçmiş kommunist totalitar sistemin demontajı gedirdi və bütün dünya miqyasında ümumiyyətlə demokratik inqilablar dövrü yaşanırdı bu SSR-ni də və Azərbaycanı da özündən əhatə eləmişdi və bunun da adı keçmiş SSR məkanında yenidən qurma kimi əvvəlcə meydana çıxdı, sonra demokratikləşmə, insan azadlıqları, hüquqi dövlət, antitotalitarizm, partiya, bürokratik nomenklaturanın ləğvi kimi şüarlar meydana gəlirdi və həm də eyni zamanda bu milli hərəkatlar şəklində meydana çıxırdı. Bu bir tərəfdən əvvəllər də mövcud olmuş, xeyli dərəcədə gizli, latent halda mövcud olmuş bir hərəkatın üzə çıxması idi. İstər keçmiş SSR-ni təşkil edən respublikalar içərisində, Pribaltikada, bütün ümumiyyətlə keçmiş SSR məkanında bu Rusiyadan kənarda milli bir hərəkat meydana çıxdı. Hətta Rusiyanın özündə də Rus mədəniyyətinin, Rus dilinin dirçəldirməsi, Rus dövlət ənənələrinin bərpası kimi şüarlar ortalığa atılmışdı. Amma əsasən bu keçmiş Rusiya imperiyasının sonra Sovet SSR-i adlanan bir imperiyanın milli respublikalarında xalqların milli azadlıq hərəkatından başlanmasına təkan verdiyi belə bir azadlıq. Xalq cəbhəsi kommunist hərəkatının bir övladı idi, deyək ki, hələ Leninin vaxtından xalq cəbhəsi, xalq birliyi, buna bənzər ideyalar vardı və daha çox sonrakı dövrlərdə milli hərəkatın, milliyyətçi hərəkatın bir qanadı kimi fəaliyyət göstərmişdi və dünyanın bir sürü ölkələrində var idi, yaranmışdı. Fransada, Almaniyada hətta faşist təmayüllü bir hərəkatıdır. Yəni, xalq cəbhəsi bir Avropa ölkələrində müəyyən bir ənənə formalaşdırmışdı. SSR-ni Qarbaçov gələndən sonra yenidən qurma və söz azadlığı ideyası ortaya atılandan sonra bir sıra respublikalarda, o cümlədən Baltik respublikalarında da bu xalq cəbhələri yaranmışdı. Əsas niyyət o respublikaların SSR-dən qopması və İkinci Dünya müharibəsinə qədər ki öz status quo-larını bərpa eləmək idi. Bu ideya çox sürətlə köhnə SSR respublikalarına yarandı. Azərbaycanda da buna münbit şərait var idi, çünki Azərbaycan torpaqlarına qarşı erməni iddiası ortaya çıxdı və Moskvanın dəstəyi ilə ermənilərin Qarabağ torpaqlarına işğalı həm sözdə, sonra da həm də deyək ki, real həyatda başlandı. Bu işğal başlanandan sonra Azərbaycanın o vaxtki rəhbərliyinin belə deyək ki, Moskvanın əmri ilə oturub durması, hərəkətsizliyi, xalqın rəyini nəzərə almaması, cəsarətsizliyi, öz torpağımızın üstündə, respublikamızda suveren hüquqlarımızı qoruya bilməməsi xalqı qəzəbləndirdi və xalqın birləşməsini zərurətə çevrildi. 90-cı ilin əvvəllərində xalq hərəkatının genişlənməsi, siyasi uğurlar və parçalanmalar, 20 yanvar faciəsi və dirçəliş, siyasi hakimiyyət və devrilmə kimi ziddiyyətli dövrlərdən keçən AXC sonrakı illərdə də Azərbaycanın siyasi sistemində də aparıcı mövqələrdə olub. Xalq cəbhəsi Azərbaycanda siyasi demokratiyanın, ümumiyyətlə demokratik institutların formalaşmasında, bu gün də fəaliyyət göstərməsində müstəsna xidmətləri olan bir təşkilat olub. Bu gün Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların böyük əksəriyyəti demək olar ki, xalq cəbhəsindən
ayrılmış, xalq cəbhəsində formalaşmış insanlar tərəfindən idarə olunur və yaxud həmən insanların yaratdıqları siyasi təşkilatlardır. Ona görə biz xalq cəbhəsindən danışanda xalq cəbhəsinin yaranmasından və onun tarixindən danışanda biz bilməliyik ki, Azərbaycan xalq cəbhəsinin tarixi Azərbaycan xalqının tarixidir və bu tarix heç bir zaman unudulmayacaq, bu tarix hər zaman Azərbaycan xalqı tərəfindən qiymətləndiriləcək, dəyərləndiriləcək. Çox sağ ol, sağ ol. Bununla yanaşı, o ağır, məsuliyyətli və bir çoxlar üçün utopiya kimi görsənən bütöv Azərbaycan ideyasının müəllifi idi. 1975-ci ildə Sovet rejiminin qılıncının ən iti kəsərli vaxtında onun həbs olunması belə onu bu ideyalarına daşındıra bilməmişdi. Bu işlərin görülməsində şübhəsiz ki, Azərbaycanın gələcəyi, xüsusilə bizim bu körpələr, dostlarımızın nəvələri, öz nəvələrimiz bu günləri görəcəklər ki, Azərbaycanda biz olmayanda da Elçi bəyin qurduğu, gördüyü, bərpə elədiyi işlər yaşayacaq. Biz olmayanda da yaşayacaq və mütləq yaşayacaq. Bu o deməkdir ki, Elçi bəyin gördüyü işləri əbədidir. Və bu işlər Azərbaycan naminə, dövlətimiz naminə, türklük naminə, insanlıq naminə görülən işlərdir. Məhəmməd Əmir Rəsulzadə ona görə peyğəmbərənə bir kişidir ki, bir bayraq yaradıb, bu bayraq Azərbaycan xalqı, bu Azərbaycan türkləri durduqca yaşayacaqdır. Və biz sevinirik ki, bu bayraq indi Azərbaycanın güneyində hələ ki sandıqlarda, boxçalarda saxlanılır, öpülür. Və onu bəzən sandıqdan çıxardıb ağlayaraq öpüb qoyurlar sandığa. Və bir zaman gələcək, biz dediyimiz ki, o bayraq orada dalğalanacaq. Məhəmməd Əmin Azərbaycanı bütöv həmişə ruhunda saxlamışdı. Əbülfəz Elçibəy təkcə Milli Azadlıq Hərəkatının lideri deyil, türk dünyasının öndəri, demokratiya carçısı idi. Azərbaycanın müstəqilliyinin qazanılmasının bir təşkilat olaraq əsas memarı təbii ki, Azərbaycan xalq cəbhəsidir və Azərbaycan xalqıdır. Xalq cəbhəsində xalqın təşkilatı olduğu üçün bunlar o zaman üçün bir-birindən ayrılmaz bir belə deyək ikili kimi də qəbul edə bilərik. Bundan başqa Azərbaycan xalq cəbhəsinin belə deyək o mübarizəsinin nəticəsi olaraq həm 89-cu ilin sentyabrında Azərbaycanın suverenliyi haqqında bəyannamə qəbul edildi Ali Sovetdə. Təbii ki, onun indi o bizim yaşı nəsil çox yaxşı xatırlayır hansı sərt polemikalar nəticəsində o qərar qəbul olundu. Biz bu gün demokratik hərəkət uğrunda meydanlarda mübarizə apardığımız bir müddətdə vətənimizin böyük bir hissəsi Dağlıq Qarabağda hələ də hərbi gərginlik və döyüş və yaxud deyək ki, ölüm halları var və nə cür deyirlər, vuruş mübarizə gedir. Xalq cəbhəsi ideyası çox, belə deyim ki, cazibədar və xalqın ehtiyacı olan bir ideya idi. Xalq Qarabağı müdafiə eləmək üçün millətin birliyindən başqa bir yol görmürdü. Və bu birlik bir ümid yeri idi. Tezliklə Azərbaycanın bütün problemlərinin həllinə açar kimi görünürdü. Hətta bu yolla, xalqın birliyi yolla Azərbaycanın bütövlüyünün də tezliklə əldə olunacağı arzusu və ümidi var idi. Ona görə də çox qısa müddətdə xalq cəbhəsi, yəni belə bir anında bir alov kimi belə deyim ki, bütün respublikanı bürüdü. Bu bir tərəfdən həm bütün dünyanı bürüyən və SSR-ni əhatə edən bu demokratik bir prosesin bir təşkilatı kimi yaradılması başa düşülürdü və tərəflər də demokratik tərəflər qoyulurdu. İndi bizim üçün adiləşib bu tərəflər. Seçkilər məsələsi, insan hüquqları məsələsi, hüquqi dövlət, vətəndaş cəmiyyəti, insanların təhlükəsiz ekoloji mühitdə yaşaması haqqı, sərbəst toxlaşmaq azadlığı və s. kimi azadlar ki, indi xeyli dərəcədə ən azı sözdə və ifadələrdə çox adi görünür, amma o dövrdə bunlar tamamilə fərqli bir məna kəsb edirdi və elan olunmuş deyilər bundan əbarət idi. Əbülfəz Elçibəy ümumi məqsədlərindən
Mən bu gün demək olar ki, artıq yarısından çoxuna çatıb. Yəni bu gün belə deyək, Təbrizə Elçi bəyin dünyasını dəyişməyi bir çox məsələləri və bir çox mərhələləri yarımçıq qoydu. Amma o da düşünürdü və bugünkü gəncliyə və bizlərə və bütün o milli düşərgəyə, milli demokratik düşərgəyə güvənindən dolayı ki, bunlar aparıb onu yürüdüb sonlandıracaqlar. Hələ o tələbəlik illərində Sovet rejimli müstəmləkə siyasətinə qarşı çıxmağa başlamışdı. Təbii ki, biz Xalq Cəbhəsinə fəaliyyətinə 30 illiyində indi onun tarixindən danışanda buna müxtəlif cür yanaşmalar olur, bəzən fikirləşilir və yaxud belə bir ifadələr səslənilir ki, onsuz da Sovet imperiyası dağılırdı və Azərbaycan da müstəqil olacaqdı. Amma nəzərə almaq lazımdır ki, ümumiyyətlə kommunizm ideyasının, kommunist ideologiyasının dağılmasında və dünyadan yox olmasında Azərbaycan Xalq Cəbhəsində müstəsna iştirakı var. Bir təsadüf səsi yoxdur. Özü də deyilən məqsəd, rəsmi deyilən məqsəd düzgündür. Rəsmi hansı məqsəd deyilir? Məqsəd deyilir ki, burada banditlərmi, kimlərmi, hakimiyyət əl almaq istəyir. Həqiqətən vəziyyət belədir. Bunu istəyirlərmiş ki, birinci o operasiyanın başlanğıcı olsun, ondan sonra hərbi diktatura tədbiq eləsinlər. Deputatların demək həbsini əsaslandırsınlar, devlət çevrilişi məsələsini əsaslandırsınlar və lazım olan tədbirləri görsünlər. Gəncədə başlanan bir proses, bir qiyam hadisəsi bu Azərbaycan daxilində planlanan bir hadisə deyildi. Azərbaycanda olanlar sadəcə olaraq onun bu və ya digər formada iştirakçıları idi. Bu qiyam konkret olaraq Moskvada planlaşdırılıb, bu razılaşdırılıb İranla, Ermənistanla və bu üç dövlət konkret olaraq bu prosesdə birbaşa iştirak ediblər. Təbii ki, bunun ən öndə gedəni, ideya verəni və bütün formada dəstəkləyəni əsas ölkə Rusiyadır. Və bu baxımdan ölkədə yaranmış bu durum təbii ki, çox acınacaqlı nəticələr verə biləcəyini prezident də görürdü. Bunu 7 iyun tarixli 93-cü il prezident aparatındakı müşavirədə də bu məsələlərlə bağlı fikirlərini söyləyib. Və orada onun bir cümləsi var, deyir ki, bu məsələ Bakılının, Şəkilinin, Gəncəlinin düşündüyü və planladığı bir iş deyil. Bu, daha böyük mərkəzlərdən, daha böyük, daha ciddi bir mərkəzlərdən və güclər tərəfindən idarə olunan bir başladılan qiyamdır. Təbii ki, 16 iyul Azərbaycan tarixinin şanlı bir tarixidir. Əbülfəz Elçi bəyin yaradıcılığının və bizə qoyub getdiyi bir ikinci bir müstəqilliyin tarixidir, başlanğıcıdır. Və biz 16 iyul tarixini başlatdıq və müəyyən nəticələrə nail olduq. Amma hələ də 16 iyul Azərbaycan üçün davam etməlidir. Çünki Əbülfəz Elçi bəyin üzərinə götürdüyü ideyalar cəmiyyətə aşıladığı ideyalar tam olaraq həyata keçməyib. Onun üçün də 16 iyul o zaman tamamlanacaq ki, Azərbaycanda biz istədiyimiz bir cəmiyyəti qura bilək. Tam demokratik və demokratik qərbin bir parçası olan bir Azərbaycanı yarada bilək. Allah Azərbaycan xalqına bu günü qismət etsin. Sakarya bir insandır, su misalı. Qıvrım, qıvrım Sakarya. Bir yanda akan bənim, bir yanda Sakarya. Su akar yokuşlardan hep basamak basamak, benimse alın yazan yokuşlarda susamak.